Hamza selam dostlar, kanalıma hoş geldiniz. Ben Eda Hıncariye. Bir gün nəməsindən bahəmcəcə Castle Crasher'ın 6000-ci qismi atlanıyor. Bəs vur buracı da. Başlayaq. Oyunumuza. Hamza əvvəldən selam dostlar. Cəsənci qismətdə getmişdi. Xala. Nə mənə atlan? Develim ap bulubdu. Qobu da mı çoxaldıq olmaz. Magic'i çoxaldıq. Hə, Magic. Taza ES. Hə. Cəsənci qismətdə getmişdik, uzaylıların əlindən qutulmuşduq, əyə baxsaz. Ondan sonra getmişdik, çöl adamlarını öldürmüşdük. Bilmiyorum da, çöl adamlarını niye öldürürük? Legabağımızı gələrini öldürürük. O bizim bir tane pis xislətimizdir. Bəli gəldik, ondan sonra bir daha burada mısır canavarı vardı. O da ki, işin qutardıq, bir daha bizə boru verdilər. Elə boru verdilər ki, hər yana püflürük, o qapı açılır ya da əcaib işlər olur da. Olur da, bizim olmayan işlərimizdəndir. Biləhsə görüm. Ay oğlum, zebra burada nə əşir? Mən zebra götürməmişəm ax. Gəl lan, gedək. Sədə əşə, mən qarqam istəyirəm. Geçənci qismətdə zətdə qarqa tapmışdım mən. Bıq, gedək qarqa götürək. Hə, ötürüm evlə. Qaş görüm. Ey, nə bul? Ah, qarqa. Qarqa. Qarqa balamdı, gəbir. Gəbir. Gəbir, sən nə mən dünyada fəth eləyəcəm. Qaş görüm. Hop. Gəl gedək. Yaxt, Alan da başlayacak. Taza kismetimizi gedək. Pes. İnirik. Vırıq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 ır
Rabbim. Mənim tez-tezdə şeylə yadımdan çıxır. Asıl qardaş. Anlamız da azdı. Azdı da ha şeydi. Nəcür deyim. Azdı da. Azdı. Oha. Ya Allah. Ulay kənədə olan. Qabağıma gələni öldürəcəyəm lan. Lan. Qabağıma gələni öldürəcəyəm. Höy. Ha düzgün taza mədikləminə. Oha. Ha bat bir şeymiş lan. Yeydən yumurluq çıxdı. Baba. Aman ha. lan ölün lan. Ölende de cazip bir şey tepli olurlar. Gördünüz. Gel. Oha lan. Hara girirsen. Lan. Oha bir daha bası canımın önüne geçecek. Köpeği oldu. Lan kuturdun sen. Üz verdiksen bunların üzüle az. Baba baba. Dadlımın kodibini öz özün öldürür. Ser verir. Getir kabağa. Bəzi dostlar, bəzi dostlarımız mən ya Instagram'dan ya da tərəfdən DM yollayıb ki, niyə fəqət Castle Creator seriyisini cüylüzəndə o birisi videolardan cüylərimizə hala üçün bu cür seri videolar adam qutarmamış nagi video cüyləyəndə də ipin uzun qatırır da, türkçüsü ipin uzun qatırır da, höysəli olmur o birisi video cüyləndə. Məsələn, Sensor Persia Warrior Within'dir ondan sonra Two Thrones'dur. Bunlardan olan təcrübələrdən gördüm ki, mesela adam ayrı video cüyləyəndə heyni ki o videoları cüyləyir, seri videosunu cüyləyir biraz şey olmur. Ona görə nəzərimdə var ki, bundan sonra o biz serilərimizi devam veririk. Fakat bu olmayacaq, o da deyim. Bəzi adam deyir. Niye sen peki kesin kreşir başarısın ila? Uşak oyunu oynayacaksa? Oh, yaxcı, iyi. Doyuq tapıldı, çək aşkıdaq. Doyuq. Oha. La, hey yönünün de şimdi niye çıkacak? Seni görüyorum. Uşak. Uşak. Ha, gəlin bura bak. Hop. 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 Ağzını bağla. Ağzını bağla. Balıqsan balıq yeyəsən özünə. Balıq ilə istəyir mənə məsum edir o xanım. Hop. Get gəl. Get gəldəş. Həm bunlar yekəlirlər. Hər cür balıq tutur lan. Oh be. Orqa sən də bunlar dimdikləmsən ha? Kəmkarlıq edirsən. Yazıram bunlar bir tərəfə. Yadımdan çıxmayıbdı. Dan da yoxdur. Götə gedəcək. Ləbi yox. Dan gəl. Məsələn. Ne mi ne istesen atsaş Allah'tan ayrı bir şey istiyor. Bu da canı zat istemez. Gerek de ben dedim fakat canım yok. Eşek görüm. Lan ağzından karıldadı öldü. Allah sen niye belirsin ha? Sen niye kudurmuşsun? Kardeş.
Geç görüm. Yazık kanka. Dimdikle, dimdikle balam. Yeri baba. Merci. Oh be. Şimdi canlığımız hara kalışır. Balıklardan vermesinler. Ben her nece mene düşmem verile verip balıklığa vermesinler. Zehlemeyeyim ben. Söymürüm. Affalılar düşürürler. Baba baba ya. Lan ben affalıp düşemem. Sen niye affalıp düşebilirsin? Ben sana kıskanırım baba. Ya sen değilsen ben... Sen başa alsın be gel. Eyvallah. Meydanı başlıyor. Öpleyle tazdırırlar. Tazdırırlar. Taza bir daha çelmez. Sağ ol Ali, sağ ol. Ədəbiyyat Türkiye taza çelmeler de icat edilsin. Merci, merci. Ve Damiye Türk menden ümumiyyat edilir ki taza çelmeler. Hatta adı adildin geçe çelmeler deyilirim valla. O hara mən ara. Qarqala, qarqala. Böylece dimdiklemanın da adını koymuşam qarqala. Ha, o ola bilər. Bunlar taza bir daha metoddur. Taza görüm burada nə çıxacaqdır. Taz burada. O da tapışıq cəhəli. Hey ya qız. Demirəm baba mu verim ben. Hop. Ya Allah. Ya Allah. Ya Allah. Oh, yumuluq. Su gələn buyuq buyuq. Yavaş lan. Hop. Lan tapta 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 tapta. Hop. Düş düş düş. Hey Allah'ın cezaları. Hey lan tut lan bir saat ağzına hobap çıkar. Meğersiz moz cihati bak. Ola mozun. Cilobu sen ne terliği. Hop. Hop meğersiz cilas da cihati. Maşallah. El atıq balamdı mənim. Her zat cihati mənim. Qarqa deyirəm. Qarqa qarqa. Qarqa qarqa. Ya Allah bismillah bu ne lan? Thanos ilanından deranın dar ilan. Lan sen hara ne deyirsən? Sen ne dersen? Sen ne tür bir insan imişsən? Sen ne tür bir insan iş? Bütün insanı dermişsən. Allah oha. Lan ben yıkılmışam mənə də cavabın dikdi. Gördünüz. Lan yıkılanlara. Hey tuzlu sence de hey yıkılanıcıysan baba. Hop. Oha. Var yadırlar. Lan məsum elədi. Bu sadece yemindir. Höy. Lan həyzat oha. Lan ne lan? Yavaş olan yavaş yavaş. Adam ol. Adam ol. Oha canım. O levelimiz de baktı. Merci. Merci Medusa. Merci. Ben adım burada Medusa'dı. Ne mənədi? Orasını bilmirəm. Vəli. Hər nə mənədi? Baba ben burada bir tapda alayım ilerim. Get muhalle, get muhalle, balandı, get muhalle. Kadirden çıkmıyor işe. Kadirden fakat çıkmayacağı işe. En iyisiyelim bu kadirden çıkmıyor işe. Hop. Yavaş olan yavaş yavaş. Adam ol, adam ol, adam ol. Oha. Koy bak. Ne dimdikleme ce? Hemen adam hesabına koydum. Adam da da. Karga hesabına koydum akımın sen. Oha. Hoş, hoş, hoş. Aşağı. Arada da. Aha. Lan kadıda ne eşikte ölme selah. Ben senden nazı tab ne zülyeyim. Ey Allah'ım yarabbim. O ver beni. Müşkülağı da YouTube'u da verdim bize. Tab ne zülye maksattı. Yaxtı da bildik gedik. Oho bir daha da kalktı. O da ve gündüz cömleme ne çoxaldıq, neme ne azdı. Speedimiz azdı, elsimizi bize çoxaldıq. Yox, karıxmayaq, bunu çoxaldıq bu keşe. Sürcedağ bebeğim, sürcedağ. Bizim qabağımızda hiç kim dayanamaz, gelin lan. Anına, oha. Orada daşlandı, neme neden siz lan siz? Bunu lan, oha. Maşallah. Lan ben təhbidana... Abi bir dana çiyen yaba. Oy. Baba baba nitro vuran da köydeydi şimdi. Hoş dedi. Ha dimdik lan ha. Yavaş boy.
Tabula çok gavetelim. Lan niye gavetiz beybile? Allah sizin belanızı versin. Allah sizin belanızı versin. Lan magic işledi diye. Magic. Magic. Mersi sen bana. Hem bana o zaman ki şey gətiysem, meyve zat gətiysem, mən sırtım yere gelmez göze. Allah'ın ağrı lan. Adam olun lan. Sargağın yanında yok. Cidik. Boyd dedi. Atanı tapsam ben atatam biləsinə. Köpəyə şöyle oturur. Atma daşı girer. Eyvay lan. Atma lan daşı. Dadağımıza da diyelim. Lan dağ deyi belə daş var. Aradan tapsam iyi bilə atsın. Yavaş olan. Evet. İşler çirkin nerede görürüm. Oha. Olsun onlara da de. Heç olmazsa zərəlin de deyse xeyrin de deyin. Ne şu? Oh. Oh. Hoppala. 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 Va azba salak. Az lan bunları. Mətün nə mincə babalar. Gözəldir. Nəhayət öldü. Oha oha. Mə bala can gəldi can lazımın bətər. Can lazımındır. Bula dimdiklə can gəldi. Dimdiklə can gəldi. Can qutulur. Sədiyim can gəldi. Neyse sen atırdın köpeği ol. Ben seni diyorum. Oha mertin nerede? Köpeği. Oh öldüm. Eyvah. Atsan Allah cidak. Evvelden. Valla ben ola şey eləmirəm de ola yeğen halatını eləyəcəm biləzi de. Da məcud deyim darıxdırmalı olmaz. Nə mənə var al, pulumuz çoxdur. Bu pula qıy. Qıy pulu lan mən səhəl dürməmişdim. Sandviç də cidə qılaq ya lazım olmaz günəs. Var sandviç var. Gəl cidə qılan. Beləz ol, beləz olacağımsın mən döz. Nasıl dostlar, biz əsəyinin zanın gəldik, yetirdik özümüzü günə həman yerə. Ola... Gəl lan buraya. Neyse, bir daha mənə öldürmüsən, deysən bəyə çatamıza. Ben sizin böyük başlığınızı öldürmüşəm. Gət lan. Zıbıtlarım üzvü. Zıbıtlarım. Gəl, gəl bebeğim, gəl, gəl. Life game için çok ağırdılar. Bilmirəm ki. Qahəm bəzi karakterler ki ağır olurlar. Onlar şey eləmir. Nasıl deyim? Habilir bir kəlləsindən bizə vururduq. Uçurducaya bunlar uçmurlar görə. Yaxsı olub. Lan kombo çəkəmirəm isə. Aha öldü. Gəl lan buraya. Çəkərəm indi bir dana bir dəvə. Yekə başız ölsə siz bir şey deyəsiniz. Valla. Valla. Gel lan buraya. Gelin lan. İyi olsa gelin lan. Gelin lan. Hop. Oha lan. Oha lan. Yap. Ata ata. Ata ata. Ata ata. Hoppa. Ata ata. Vur. Yes.
Lan bunlar da ne çoxdurlar, tutulmurlar. Köpeğe şey olurlar. Vur vur vur, tutulmurlar. Oh. Atak. Apa apa apa. Ne acayip bayağıdan yadından çıkmıştı zancı. Şimdi birden yadına düştü. Kardeş böyle karga. Hop. Ölün balamsızdı. Ölün ölün. Ne haberizdi da. Ben biraz istirahat edeyim. Bir saat ile mənə burada tapdılar. Tam mısınız? İyi tam mı bunlar? İstəmirəm. Ötəcədək. Ona görə şey edir. O gücə dərx. Allah. Qıtmır olmayaq. Valla. Yaz da bundan da yaxşı yox. Nə oxa bər. E oha. Ol çəhət öldü. Hoppa. Tamamla şövalyeyi öldürəcəm mən. El lan el. El qutul. Ah be. İşte usta. Nədir? Tulduları da gəlmirlər. Git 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 git. Ya Allah. Bismillah. Hop. Gardiyarlarının bizim dostlarımız gəlibdi. Selam verin bunlara. Hop. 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 Ta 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 ta. Arka çəmkarlıq eləyirsən, bu cür işləsən sabahdan gəlmə. Nə can gətirir, nə cəyolat. Yox, dimdikdə mən Allah hizası dimdikdi, bəli. Can gətirmə axtı biraz deyil idi. Gözüz. Dillerini sen tez gətirir, boş durdur. Ha bak dillerini sen gətirir. Oho, lan levelimiz de kalktı. Lap da geşe. Lap da geşe. Lap da geşe. Daha etmen strange'imiz gətirir oldu. Ne de onun anımızı. Bordoş. Ben sizden tutulamıyorum. Tamam. Abzeri onu donduracağım. Hop. Ah ah. Onunla. Of. Of. 3-4 tane kritikal. Gel gel bebeğim. Gel gel gel. Ah. Ölmem sen. Öle senin dostun. Kellen kopar. Gedek. Bak buraya. Rax. Swamp. 96 metri. Brrr. Brrr. Ya soğuktu buraya. Hatta. Ona göre. Bırr ona göre deyip etmen ki soğuktu. Ondan göre de bilhassa görüm ne kadar şey vardı. Görür idare ile idare ile kullanırsak görür. Allah görür. Ya Allah bismillah. Lan pusu kurmuşuz bura. He? Kutlar vadisi de bura. Geç de. Oha. Qar topu aldı lan. Qar topu da can aparar. He? Öyle şeyle can aparıp ki. Qar topu aparmayacak. Oh. Yılda bulan kar topla aynınca biz uğraşaq. Vallah da. Ya Allah. Hop hop. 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 Neyse gargacun. Bəsdi dərin üçünü. Vur bura. Ah. Oh, lan sen bir saat demeneceksin. Niye kar atsın? Köpeğe şu. Görüm yere. Düş yere. Ya fayn, ya fayn. Özbe. Ya oha. Ya fayn, ya fayn. Heremun dert çirif. Başımız ağrıdı. Gel aşağı. Hop. Öldün. Lan bir öl. Lan bir öl. Hop. Hop.
Keçicek. Dı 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 dı. Lan sizince imkanı olmaz olmuyor ba. Neydi ya? Kışlık zindican diyeyim, kışlık zindicanlı. Her yanda kar yağır ve siz donursunuz mənim əlimdə. Efendim ben de sizin kar topu lazım etkiləndim. Bu ne iş dağ? Bu haram ideal əti dağ. Həh. Hop. Hop. Ah bala. Lan zonda da fikrim yoxdur birden. Ölsəm heç bilməyəm o. Habi de davada deyirlər. Bu insanlar qolun qopmaz davadan sonra biləsən. O da bir şeydi mənim için indi. Lan uzaq qutulsa hiç mənim xəbərim olmayacaq. Bu elə baş qaraşıb da tapdamağa gəlir. Görüm. Geç görüm. Qət abi səni. Oh. Bir saat burada oturmuşsan mənə qarı top atsın. Oha. Lazıma gəl. Lan bəsdir. Öz bir dostluğum, məqərim patladım. Sonra hələ də qismət gələcəkdi. İş görüm. Hop, tu. Ah, da, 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 da. Eh. Nənçi bura canlıyım. Mahara vuz. Bizim karakterimiz cepbəcət gözləri də xərəblaş. Hop. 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 Ah. Ana. Anam baba baba baba. Özgürüm bir ləhsə. Lan qar topun deyilatı sürət sabit geçə kitapsız gedir bu. Yo. Bunda sürət sabit kitapsız. Kanun ne lan? Dovva mı Newton'u sen şeydi sen zir suala parsın sen. Bir daha orada Niroi MJ'm vardı. Bir daha da orada Niroi Zeloberen'den vardı. Sen bir tane Niroi Zeloberen'den nazik yere düşmemiş yapmadın. İlahtır bu. Bak o. Bakıyor sen. Daha aslında bu. Gedir bu. Fakat gedir. Ay sizi görüyorum. Atma lan, atma, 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 adam ol, atma, atma, məni dinləndirməyin, atmayın. Mən bir daha atabildim, ağzım. Görüm yerə, şerə, şerə. Görüm orada, görüm. Sıx millətlə dolan. Oh, oh, oh. Vur, vur. Vur. Olmadı. Üh dedik. Mədikim qutulubdur mə. Mədiksiz lan bunların içi niyə qutulmur? Hoppa hoppa. Ah be. Lan mən yoruldum vurmaqdan siz yorulmadınız gəlməkdən. Oğul. Qorqa səndə. Devhərli bir şeymişdim. Sadəcə həmən söz deyəydim bir bilə. Mərkəzə gəldim. Mən də düşürüm yerə. Düş yere. Düş yere size de. Üz veren dostlar istiyiz. Görün. Şit görün. Şit. Şit görün. Şit. Şit. Gelin gidi. Ova. Şeçellemeler var. Ölün lan. Hop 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 hop. Bunu fərz edin 2 nəfər, 3 nəfər də oynayasın, əkif verər. Bətər şey, adamın başından darıxması qaça gedər. Eyvay Allah. Gəcəyim burada nə vardı? Qardaş, bak görək. Arlağını sənə gizlədir. Hoş, hərmişik. Qovuq. Qoyuq. Bunu götürük daha. Defne olan fox. Oh. Oh. Oha oha oha. Adam olun, adam olun, adam olun, adam olun.
Lan ben. Hop. Gelip. Ta. Köyden buz yağdıracağım lan sana. Et görev. Wow. Fa. Düş. Ne olmalı? Düş olmalı. Gel görev. Arkalığa ciddi etmen herden ceyip götüreyim bilen bala. Hatta işimi büpül. Yüzde bir herden geçse geçecek etiysen ondan sonra veya çoğulursan. Veya tariflerdikten sefihlisin. Tarif götüren adam değilsin aslında. Gördü. Ben hey danlı yesem bile. Gideceğiz diyorum buradan. Geç görüm. Oh be. Bundan zaten işletmedir. Üzgünüm burası acıda bildik. Burada ne var? Daha burada sağlamcı. Piyuuu. Neyse çıkmaz. Burada çalak. O da bilmirəm nə şüdəcədə. Allah aracağım. Ya Allah. Bismillah. Kaş. Hop. Ya Allah tövbe bismillah. Oh. Allah'ım ya Rabbim ya. Ne oluyor lan burada? Oha. Kız. Ben cevap kurtaracağım lan kız. O tahta nerede devam geldi? Bunda kal. Ben bu... Büyük mu götürük? Etle duyacağım lan böyle abi. Oha bir de ne diri? Oh, zeri, eşit attıl. Ozu bir şeyle. Ben görürük. Hop. Oha. Yox. Amına. Lan tərsə bəzəcəyə qalxsız bəz. Ay sizi görürüm. Oh. Ay sizi. Əmzindən qatırım ki, üzündən qatı tanmıram deyicadım. Lan gəlin lan bura, mənə əsir eləmişiz bir saat. Donduracağım donan yerlərdə. Ətinlə duyacağım, lan bu cəbi. Bir cəhennim olur ət. Quid game oynuram eləyəm, get lan. Da yaxdı. Da yaxdı. Hoop. Get lan hinc. Hə, nəcirdi bir tərəfdən şey eləmək. Hə, nə oldu? Hə, axı güllə, ni güllə. Et zeynimi. Mersi. Canım benim. Gördük. 29-19. Ohoho. Eh kız. Doktor. Köpe oğlu. Ne oluyor lan? Qaç əlimdə. Gücün yoxdur sənimdə. İyi gücün yox. Hani? Gəl. Hop. Hop. Allah. Lan qız. Siz taxtada nə işləyirsiniz axı? Taxta gələncədən də sizə uğurlu gəlmiyor. Kulağı qurtar. Lan ben niye buramadım bunu?
Ya her eşittiğini vuramadım lan. Gel hı. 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 Tapla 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 tapla. Lan ben özüm buz adamım. Ben nerede donduracaksınız? Eğer dondurdu da. Eşkerim. Gelmiş adam. Oha. Eğer ne de indidir. Farqa getdim deyilə bilər. Farqa. Farqa zeyrən balamdır. Nəsiz yürü. Olsun bir. Get. Allah. Allah. Ben o cülmaklavı sevmem bir yedirdirim. Yersin. Ha. Yanında da bəhiyiz o oğlan. Kaç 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 kaç. Kaç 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 kardeş. Tamam tamam tamam. Oh oh oh. Oh oh oh. Oha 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 oha. Kudurdu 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 kudurdu. Lan sen bu şerahatinden benden davet edebilirdin. Lan daha çordan da çıkacaktı. Değil yusun. Olsun bir canını attık. Riske girmirəm, mən mob basıram. Başlan, qaç, qaç, nitro vur. Nitro, nitro, nitro. Nitro, ah, yetişənmədim. Ətinlə öldürəcəm, lan, canım bir ət çıxdı, bax, bir. Ooo. Gəldir, gəldir. Aman, yetişənmədim. Olsun. Vırdıq bir. Oha. Oha. Ne oldu lan? Geri zekalı. El lan. El. Amın xıçolcu. Otur. Başıma sandıq düşer. Allah'ım çok şükür. Dın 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 dın. Qam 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 qam. Lan yey de bu buzluqdur. Ben sizi görüm. Amıram o hala. O hala. Tamam. Kızca görün bura. Bir de görmeyeyim o el bu eleci desem. Bildiğin. Benim sizi kurtarmaktan sonra işim de var. Hay sizi görün. Oh be. Nihayet lan. Kurtardık. Kız lan. Birini kurtardık. Hem de 3 daha kız kurtarmış. Ha? Ben de. Gerardı. Bu deyip daha da narlap evvelde kurtardığımız. Lard. Tabii ki de çütü sokaldı. Bir şey yok. Daha cüzdü tutaldı, bir daha defensi tutaldı. Odasına behterdi. Oho. Bir daha da bu var. Alo kalsın o bilse kismete. Cüm daha ne cevaptı? Ver ver ver. Ver ver ver. Sambileş de ver. Sambileş de ver. Onu devir. Onu devir. Bana bunu ver. Mənim qorqamdan, qorqamdan sonra heç kimdən fayda yox. Yaxşı. Heç də bulardı. Buradan vaxtınız üçün mersi qalağa qalacaq. O bizi kismətə. Əgər bu tərzdə videolardan ya nostalji oyundan ya da bu cürdə boğada gəşə fantezi oyunlardan çoxda görmək istəyirsiniz bu cür videoları like eləyin və kanalıma da subscribe olmaq yazıdan çıxmasın. Özünüzə yaxşı baxın. O bizi videoda görüşərik. Bəqəldən çıxan katdan o bizi videoları müjdə biləsiniz və buradan da kanalıma subscribe olabilirsiniz. O biz videonun özü yaxşı baxın. Deyelim. Bye bye. Ho ho.